Salam, mən Nihad Abdullayev və bugün sizlərə 2019-cu ildə tanış olduğumuz və 2020-ci ildə də populyarlığını qoruyacaq olan smartfonlar haqqında danışacaq. Bu ildə həyatımıza müxtəlif texnologiyalara sahib maraqlı smartfonlar girdi. Hamımıza məlumdur ki, bir smartfonu seçərkən əsas diqqət etdiyimiz nüanslar onun dizaynı, rahatlığı, kamerası, qiyməti və performansıdır. Bəs hansı telefonlar özlərini doğrultdu və insanların sevgisini qazandı? Mən sizlər üçün 5 smartfon seçdik. Bunlar Huawei Mate 20 Pro, P30 Pro, Samsung Galaxy S10 Plus, Samsung Galaxy Note 10 Plus və Pro Max modelləridir. Gəlin onları bircə nəzərdən keçirək. Gəlin ilk öncə aşağı büdcəyə malik Huawei Mate 20 Pro modeli haqqında danışaq. Bu model 2018-ci ildə satışa çıxarılsa da, 2019-cu ildə də öz populyarlığını qoruyur və insanlar tərəfindən sevilir. Düşünürük ki, 2020-ci ilində ən populyar telefon modellərindən biri olacaq. Bəs nəyə görə bu telefon hələ də öz populyarlığını qoruyur? Çünki o yüksək kamera keyfiyyətinə, batareya tutumuna və performansa malikdir. Bu da onu hələ də digər modellər arasında olan rəqabətdə saxlayır. Telefon Kirin 980 prosessoru ilə təchiz olunub, o öz segmentində ən yaxşılarındandır. Kamerasına gəldikdə isə bu telefon ən yaxşı kameralardan birinə sahibdir. Əvvəlcə də qeyd etdiyimiz kimi, smartfon seçimində kamera ən önəmli amillərdəndir. Hansı ki, Huawei Mate 20 Pro həm Samsung Note 10 seriyası ilə həm də öz ailəsindən olan P30 Pro ilə, həm də ki, 2019-cu ilin ən yaxşı smartfonları ilə rahatlıqla rəqabət edə bilir. Həmçinin 4200 mAh batareya tutumu isə 2019-cu il standartlarına görə kifayət qədər çoxdur. İndi isə gəlin keçək P30 Pro-ya. Huawei Mate-dən P seriyasına qədər ən yaxşı smartfonlarını satışa verib. P30 Pro isə Çin istehsalçılarının əsl çempionudur. Cihaz 6.47 inç geniş OLED ekrana sahibdir. 4200 mAh batareya tutumu isə sizə gün boyu rahat və geniş istifadə imkanı vəd edir. P30 Pro 40 megapiksel əsas kameraya, 8 megapiksel telefoto, 20 megapiksel geniş bucaqlı şəkillər üçün olan kameraya və TOF 3D kameraya sahibdir. Hətta 50 dəfəyə qədər zoom bacarığı ilə siz ən xırda detalları belə izləyə bilərsiniz. Əgər qəşəy görüntüyə sahib və mükəmməl şəkillər çəkən bir telefonu axtarırsınızsa, P30 Pro sizin üçün yaxşı bir seçimdir. Əgər ən mükəmməl Android telefonu axtarırsınızsa, onda elə indicə fikrinizi dəqiqləşdirin və Galaxy S10 Plus alın. 6.4 inçli AMOLED ekran heyrətamiz dərəcədə canlı və parlaq rənglər ötürür, həmçinin ideal kontrasta sahibdir. S10 Plus 2019-cu ildə Snapdragon 855 prosesoruna sahib ilk flaqman smartfonlardan biri idi. Həmçinin bu model 4100 mAh batareya tutumuna malikdir. Deyə bilərəm ki, mən təxminən 30% enerji ilə bu telefonla bir gün keçirmişəm. Lakin ekran parlaqlığını artırsaz, oyun oynasaz, videoya və s. baxsanız, bu performans daha aşağı düşəcək və daha çox enerji istifadə edəcək. Məncə Samsung'un S10 Plus'ından kifayət qədər danışdıq. İndi isə eyni ailədən olan Note 10 Plus haqqında da biraz danışaq. Note 10 Plus smartfon bazarının ən yaxşı displeyi və Android sistemə malik telefonudur deyə bilərik. Telefonun 6.8 düymlük bir ekranı və bütün gün istifadə edə biləcəyiniz bir bataryası var. Telefon çox yaxşı bir kamera performansına malikdir. Amma bu stylusu da unutmayaq. Təbii ki, telefonun altından çıxan burada belə bir qələm var. Bu qələm vasitəsilə istənilən qeydləri apara bilərsiniz və qələmi yerinə taxdıqda belə həmin qeydlər avtomatik olaraq yaddaşda yazılır. Hətta deyə bilərəm ki, bu telefonu sırf bu qələmə görə mən almaq istəyərəm. Çünki çox rahat və istifadəsi insana zövq verir. Bu seyirli qələm sizin digər işlərinizi də asanlaşdırmaqda kömək edəcək. S Pen artıq sadəcə not almaq üçün istifadə olunmur. Siz bu qələm vasitəsilə həmçinin kinoları, videoları, kameranı və s. də idarə edə bilərsiniz. Təbii ki, bu telefonu almağa əsas səbəb S Pen deyil. Bu telefonun həmçinin çox yaxşı ekran keyfiyyəti və batareya tutumu var. Note 10 Plus ən yaxşı kameralı telefon olmasa da, 5 əsas kamera vasitəsilə, yəni 4 arxada və 1 öndəki kameraları ilə bizə ən əyləncəli kamera təcrübəsini yaşadır. iPhone 11 Pro Max bu telefon kamerasına görə mənim favoritimdir. Həmçinin Apple şirkətinin indiyə qədər istehsal etdiyi ən böyük telefondur və şirkətin ən yaxşı smartfonudur. Telefon arxa tərəfi mat dizayna sahibdir ki, bu məni xüsusi də cəlb edir, həmçinin barmaq izi saxlamır. Ön tərəfdə isə oyun və video üçün ideal olan 6.5 inçli OLED ekrana sahibdir.
Smartfonun ölçüsü əldə istifadə zamanı çox konfortludur. Batareya tutumu 3969 mAh-dir. Hərçənd iPhone yenə də 4000 mAh-i keçməsə də, iPhone-lar arasında ən yüksək tutma malik telefon elə məhz iPhone 11 Pro Max-dır. Bəs niyə bu telefonun kamerasını bu qədər çox sevirəm? Çünki bu smartfonun üçlü kamerası əfsanədir. 12 megapiksellik sadə, telefoto və geniş bucaqlı kamera ilə ən mükəmməl şəkilləri çəkir. Bütün bu modelləri nəzərdən keçirdik, amma sizə yenə də bu model daha yaxşıdır, yoxsa bu model daha yaxşıdır deyə bilmərik. Çünki hər bir modelin digərindən fərqləndirən və üstün olan bir tərəfi var. Məsələn, siz şəkil çəkməyə çox sevirsinizsə, 11 Pro Max istifadə edə bilərsiniz. Və yaxud da biznes insanısınızsa, iş adamısınızsa, işgüzar görüşlərdə qeydlərinizi almaq üçün Note 10 Plus istifadə edə bilərsiniz. Yəni, bir sözlə, bu telefonlardan hansını seçəcəyiniz tamamilə sizin prioritetlərinizdən asılıdır. Bugün sizin üçün 2019-2020-ci illərin ən yaxşı 5 smartfonunu analiz etdik. Siz isə hansı smartfonu bəyəndiyinizi səbəbi ilə birlikdə rəylərdə qeyd etməyi unutmayın. Mən isə bu videoda sizinlə sağollaşıram. Gələn videolarda görüşənə dək. Sağ olun.